tam olarak yani sonuna kadar e, bu bu ya da getmir. Bayağı dediğim gibi John Locke düşünür ki ateistler ve katolikleri takip etmiyorlar. Katolikleri ona göre takip etmiyorlar ki onlar Papa'nın el altılarıdır ve yani düşman dermanına su tekiller böyle diye. Ateistlere münasibetle de onun çok maraqlı bir fikir var. Deyir ki, ateistler heç bir şeye inanmadıkları üçün onlar xalıs və anarxiya yayılır. Ona görə də məsələn onları tərgib eləmək olar. 20 sonradan bir neçə bir, bir kitab da yazır. Bir iki kitab yazar bu dözümlülüyü ilə bağlı. Və doğrudan da deyən ki, bu dözümlülük məsələsinə çox ciddi yanaşır və o vaxtki İngiltərə üçün düşünür ki, bu əhəmiyyətlidir. Amerika konstitusiyasının böyük bir hissəsi John Locke-un fikirləri onun əsərləri üzərində qurulub. Thomas Jefferson deyirdi ki, dünyada 3 dahi insan var. Biri John Locke-dur, ikincisi Newton-dur, üçüncü də Francis Bacon. Francis Bacon-da onun da essayis kitabları var. Təcrübələr, esselər. O John Locke-dan əvvəl yaşayıbdı. O vaxtki İngiltərində düşüncə insanları, filosoflar. Onlar əslində kral ailəsinə kimsəyə yaxın olan insanlar idi və onların müraciətləri ilə, onların sifarişləri ilə əsərlər yazırdılar. Çox maraqlı idi. Yəni fəlsəfi əsərlər yazdılar. <coughs> Siyasət fəlsəfəsi, etika və sairə növlü əsərlər yazdılar və Francis Bacon da onlardan biri idi ki, əslində John Locke o ənənəni davam etdirdi. Ə məsəl üçün çox maraqlı bir şey var. Deyək ki, Amerika Konstitusiyasında belə bir müddəa var ki, hər bir insanın həyat, azadlıq və xoşbəxtliyi axtarmaq hüququ var. Pursuit of happiness. Yəni səadətə doğru getmək azadlığı hüququ var. Və ə, məsəl üçün John Locke-un fikirləri ilk dəfə John Locke vaxtı deyib ki, hər bir insanın həyat, azadlıq və mülkiyyət hüququ var. Amerikanlar elə bir ki o şeyi biraz dəyişiblər konstitusiyaya yazanda. Və bu gün məsəl üçün John Locke'un Amerika konstitusiyasına təsirə haqqında düşünəndə daha çox fərqlər, fərqlər haqqında insanlar danışır ki, yəni üst üstə düşmələr yox, fərqlər haqqında. Ki, o qədər onlar ondan bəhrələniblər ki, də oradan da yəni ki çox ə, çox inqilabı, çox yenilikçi Çox tamamilə fərqli bir yanaşma ortaya qoyur bu bu düşüncə insanı və ə, əslində bugünkü dünyada bizim həyatımızda, bizim gündəlik siyasi, ə, təhsildə, bilmək, yəni iqtisadiyyatda və s. bir çox yerlərdə biz qarşılaşdığımız əslində Yəni bilməyəkdim, biz yəni ki bu haqqda düşünürük biz. Bu konsepsiyalar haqqında, bu ideyalar haqqında. Bunların çoxu ordan gəlir. E, John loq kitablarından gəlir. Yəni o baxımdan mən düşündüm ki bu e, bölüşülməsi vacib olan bir e, düşüncə insandır, e, fəlsəfə insandır. Və e, mən əslında çox danışmaq istəmirəm. Yəni deyəcəklər